Bu uğurun ölçülmesi için heç bir standart bir kriteriye müeyyən edilmemiştir. Reklam kampanyasının uğurlu olup olmamasının əsas prinsipi, əsas göstəricisi ondadır ki, kampaniyaya başlanmamışdan öncə qoyulan hədəflərə kampaniyanın sonunda çatılmışdırsa, nail olunmuşdursa, reklam kampaniyası uğurlu sayılır. Bu hədəflər qısa müddətli də ola bilər ki, kampaniya oldu, ardınca satışlar oldu. Uzun müddətli 3 illik, 5 illik, 10 illik kampaniyalarda ola bilər, hədəflər də ola bilər. Ona görə də kampaniyanın uğurlu olub-olmaması həmən kampaniyadan sonra ölçülməsi mümkün deyildir. Bir də reklam kampaniyaları müxtəlif mükafatlara nail olmuşdursa, bu onun uğurundan xəbər vermir. Uğur yalnız qoyulan hədəfə çatmaqdadır. Əgər çatıbsa, uğurludur.